Dimdən qan xəstəlikləri immunitet testlərinə davam edir. Birinci sual immunitetin fakasitar nəzəriyyəsinin banisidir. Təbii ki, burada cavabımız olmalıdır. Metnikov fakasitos hadisəsini o kəşf etmişdi. Ki, leukosit hüceyrləri, uduzu hüceyrlərdir. Bunlar hamısı bilirik ki, Metnikovla bağlı öyrəndiyimiz anlayışlardır. İkinci sualda deyir ki, bizə insan orqanizmində yad cisim daxil olarkən ona qarşı əmələ gələn maddə necə adlanır? Təbii olaraq yarandığı üçün bu antitel adlanacaq D variantı. 3. İnsan orqanizmində hansı hüceyrləri məhvi iltihabı əmələ gətirir? Deməli, iltihab necə yaranırdı? Leukositlər yad cisimcikləri udurdular, onları həzm edirdilər, öldürürdülər və bu da iltihab reaksiyası adlanırdı. Yəni, leukositlər oldu C variantı. 4. Eritrositlərin sayının azalması qan azlığıdır. Oradakı hemoqlobinin miqdarının azalması, hemoqlobinin miqdarı da azalırsa, eritrositlərin miqdarı da azalırsa, hər ikisi qan azlığı adlanacaq. Yəni, bu da qan azlığıdır, C variantı. 5. Hansı maddənin çatışmazlığı qanın pis laxtalanmasına səbəb olur? Qanın laxtalanmasında iştirak edir kalsiyum, K-vitamini. Yəni, əgər kalsiyum azdırsa, K-vitamini azdırsa, bu zaman laxtalanma daha zəif gedir. 6. Epidemiya təhlükəsi gözlənildikdə, vəba və ya digər hər hansı bir xəstəlik, yəni, hansı tibbi tədbirlərin tətbiqi daha səmərəlidir? Əgər gözlənilirsə, öncədən buna hazırlıqlı olsun deyə orqanizm peyvənd edilir. Cavab oldu D variantı. 7. Müalicə zərdabının əsas tərkib hissəsi hansı variantda düzgün göstərilmişdir? Və müalicə zərdabı daha öncədən o xəstəlik keçirmiş insan və yaxud da heyvanın qanından, qanın plazmasından alınan antitellərdir ki, qısa müddətdə, yəni tez bir zamanda ona qarşı mübarizə aparıla bilsin. İnfeksiya xəstəyi keçirmiş heyvan və yaxud da insan, bu da oldu B variantı. 8. Zəif venoz qanaxma zamanı hansı tədbir görülməlidir? Zəif venozda elə, deməli, sıxıcı sarğı qoymaqla, yaranı təmizləməklə filan, yəni kiçik kapilyarlarda, vena damarlarında demək olar ki, eyni cür yardım göstərilir. Yaranı və dərman damarın divarını sıxan sarğı qoymaq, sıxıcı sarğı qoymaq, sıxan A variantı, yaranı və damarın divarını sıxan sarğı qoymaq, yəni sıxıcı sarğı qoymaq, təmizləmək filan. B variantı da elə uyğun gəlir, amma bunun sırf cümlə şəklində götürürlər bu kapilyar qanaxmada verildiyi üçün. 9. Arterial qanaxma zamanı hansı tədbir görülməlidir? Arterial qanaxmada da bilir ki, damarda sürət çox olduğu üçün tez damar sıxılmalıdır ki, qanaxının qabağı alınsın. Damarı da sıxmaq üçün turnadan istifadə edilir, yəni turna qoyulur. Arteriya damarında qan üzü aşağı hərəkət edir. Məsəl üçün, qoluma arteriya damarı ilə qoldan barmaqlara doğru axır. Vena damarı ilə isə barmaqlardan üzü yuxarıda gövdəyə doğru axmış olur. Arteriya damarını ondan yuxarı bağlayırlar. Olur A variantı. 10. İnfeksiyon xəstəliklərə qarşı insana vurulan peyvəndin tərkibi hansı variantda düzgün göstərilib? Peyvənd ya zəiflədilmiş mikroblardır və yaxud da ölü mikroblardır ki, yenə də onların orada DNT-ləri falan var, ona qarşı bir müqavimət yaradılsın. Öldürülmüş və yaxud da zəiflədilmiş mikroblar oldu C variantı. 11. İnsanda daxili qanaxma hansı boşluqda ola bilər? Daxili qanaxma təbii ki, daxili orqanlarda olacaq. Daxili orqanların yerləşdiyi boşluqlarda olacaq. Kəllə, qarın, döş, yəni hər birində ola bilər. Daxili orqanlar var burada. A variantı. 12. Güclü venoz qanaxması zamanı hansı tədbir görülməlidir? Güclü venoz qanaxmada eyni ilə arteriyalardakı kimi tədbir görülür, yəni turna qoyulur. Zədələnmiş nahiyədən bir qədər yuxarı turna ilə sıxmaq, bu da oldu B variantı. Buradan ilə 12 dənə sual var imiş.